Gözde. Здравствуйте, девочка. Давай. Hamıya salam aleyküm dostlar, sizden Zoni ve bu günler uşaqlar videonun adından gördüğünüz kimi Zoni bu günler rakete minib kosmosa uçacaq. Bilirsiniz ki Zefsi maksimum eləyə biləcəyi bir şey samolyot sürmək idi. Amma qəqəş, onu yadınızda saxlayın ki Zoni heç vaxt heç bir youtuberdan, qardaşı belə olsa ondan arxada qalan oğlan deyil. Bu günler uşaqlar biz raketlə gedəcəyik aya, ay daşını alıb qayıdacaq təzədən dünyaya. Ona görə də bu video indən like qoyub kanala abunə olmayı yaddan çıxartmayın. Deməli uşaqlar biz bilmirəm haradayıq. Beşiktaşa yaxın bir yerdəyik. Gəlmişik buradan kart aldıq. 3 keç kartı. İstanbul. Yəni 3 dəfə keçə biləcəyik. İndi Fəridlə mən keçdiyimiz üçün bir nəfər indi ikimiz birdən birə soxuş eləməliyik. Orada uji dvijeniya. Orada uji Azərbaycanlı olduğumuzu göstərməliyik qardaşım. Deməli uşaqlar üçücülər 17:30-da gələcək və saat 17:14-dür. Bu da mənim iPhone 15 Pro Max-ım. Videonun bir dəqiqəlik saxlayırıq uşaqlar. Martin Casino şəbəkəsinə aid olan leocasino.com saytında siz də mənim kimi bir dənə yaxınlaşdır. 1700 manat qazanmaq istəyirsinizsə qardaş, minimal depozitlərlə. Bu heç yanda yoxdur. Yəni bir dənə Martin Casino şəbəkəsinə aid olan bütün saytlarda bu cür uduşlar verilir. Yəni istəyirsiniz 100.000 belə qazanan uduşu sırazu momentalni sizin hesabınızda olacaq. Bir də uşaqlar onlayn oyunları görürsünüz. Bir dənə bax. Bir dənə sayt göstərin ki, Azərbaycanda kazino saytı, hansı ki onlarda online oyunlar var. Göstərə bilmərsiniz, çünki bu ancaq Martin kazino şəbəkəsinə aid olan saytlarda görə bilərsiniz. Bir də onu deyim ki, uşaqlar, ekranda gördüyünüz bu nömrələrlə əlaqə saxlayıb, həm depozit edə bilərsiniz, həm də hər hansı bir sual yaranarsa leocasino.com saytının barəsində əlaqə saxlayaraq sualınızı da verə bilərsiniz. Bir də ki, onu deyim, xahiş edirəm. Bir də videonun altındakı linka basıb qeyd et keçin. Mən də əlavə bir dənə bonus qazandım. Çünki mən güclü bonuslar da gəlir. Bir də ki, qəşəng qazandım. Bax görsən 1700 man. İndi mən bunu çıxardacam öz Emon hesabıma. Oradan da atacam öz pul kartıma. Pulumu yiyəcəm. Bir də ki, onu deyim, uşaqlar. Həm Emon hesabı, həm Azərbaycan kartları, həm nə bilim bütün dünyanın kartları, yəni bütün ödəniş sistemləri leocasino.com saytında var. Ona görə də vaxtınızı öldürməyin. Boş-boş evdə oturub və ya hər hansı bir yerdə 300 manat maaş işləməkdənsə girin burada qoyun partladın da görür. Nəysə, getdiyi videoya. Nəysə uşaqlar, indi girəcəyik orada. Keçid eləyəcəyik, gəl belə. Nə? Vapurla, mən fakirəm mən. Deməli, biz burada minəcəyik vapura və gedəcəyik Üsküdar tərəfə. Deməli uşaqlar, gəldik çatdıq Cammuca Kulesinin yanına. Bura gələnə kimi düz 1 saat yarım taksi axtarmışıq. Çünki taksilər gəlmir, nə bilim, bizə deyir 15C hərfi. Minirik 15C-yə deyir, biz geri Cammucanın məcid tərəfində. Nəysə, axır-axıra bir 1 saat yarım sonra taksini tapa bildik və gəldik Cammuca Kulesinə. Bəli uşaqlar, indi isə bizi geyindirəcəklər, girəcək raketə. Uçacaq aya, oradan bir də ay daşı götürəcək, hər gün elədiyimiz şeydir. Burada nə var, elək demeyim mən indiki zamanədə. O, bu neyin yürür? Dəli olub bu, sən öl. Gör. Bəli uşaq var, gəldik, girdik raketin içinə, 2 dənə bilet. Birinin qiyməti 1600 TL idi. Videonu Fərdə çəkdiyi üçün Fərdə də aldıq. 1200 TL. Baxın, burada skor tabeləsi falan var. Bilmirəm nə işə yarayır. İçərində çək beləsinə. Buna bax, kosmosa gəlir. Qardaşımız uçmağa gəlir, raketə. Ava, buna bu. Over the edge, feel like I'm floating through the air. I felt it's paid for, all is said and done. Oh, I
Çox maraqlı söhbət ki, uşaqlar. Gizli-gizli danışır, biz də qulaq asırıq. Nə lazım? Mən gəlmişəm kosmosu, tam qutarda da bu oyunlarda. Bir dənə buranı səhik, bu nə var, qardaşlarım? Yuri... Yuri Gagarin. Çox maraqlı uşaqlar. Uşaqlar, belə bir şey deyim sizə, dünyanın yumru olduğu falan hamısı yalandı, inanmıyor. O, vrəş deyə var, nə yalandı ya, yəni bu kim deyəsə dünya yumrudur falan, o hamısı bir oyundur. Bu araçla beraber uluslararası uzay istasyonuna geçişeceğiz. Oba, o uçacaq indi. Hek elə, o. Uşaqlar, sizə bir şey demək istəyirəm ki, dünya yumru deyil, bu hər bir oyundur. Yəni bunların hamısını bir günləri sizə YouTube-da danışacağam. İnanmayın elə şeylərə. Dünya yumrudur, kosmosa uçmaq. Siz elə bilirsiniz ki, siz samolyota mindinizdə samolyot uçur. Yox, hamısı yalandır Allah haqqında. O səni bilir. Aha, mindi raketə. Aha, deyir raket. Ehtiyatlı ol. Bu yolculuğumuzda kemerleri sıkıca bağlamamız gerekiyor. Hareketli bir yolculuk olacak. Ama her kutsuru mesaj şöyle. Sən qabağda otur. Omuzlarımızın üzerinden alıyoruz. Bəli uşaqlar, indi səs pis gələ bilər, eholu falan, belə gizli səslər gələ bilər. Çünki... Qaqaş, Ayzim, sən samolyot sürməklə deyil. Adamı çox pis əstirir, çox pis. Yox, dünya yumruymuş uşaqlar. Dünya həqiqətən yumruymuş. Mən bilmirdim, üzr istəyirəm sizdən. Dostlar, Elon Musk elə deyil də. Yenə... Adam ürəyim bulandı, elə mi? Yenə... Uşaqlar gəldi, çatdıq ayın içinə, biz indi aydayıq, yəni aya doğru gedirik. Ama buna bak, dünyadan çıxmışıq. Bir dən gözü uça bilirəm, baxın bir dən, baxın. Ama göt işinlə maşqa, göt. Belə uşaqlar, göt. İndi də binirik maşqa kosmosa deyirik. Şimdi nereye gidiyoruz abi? Aya gidirik. Aya gidirik, qaqaşım. Gel otur yanımda. Aşkımı. Yolculuğumuzda aya doğru bir yolculuğumuz olacak. Ayağa kalkmamamız gerekiyor. Kemer kullanmıyoruz. Daha rahat bir yolculuk olacak. Etrafımızdaki tüm tuşlara basabiliriz istediğiniz şekilde. Hazırsak başlıyoruz. Tamamdır abi. Uşaqlar, indi gördüyünüz kimi aya gedirik. Bilirsiniz, Zev samolyot sürmüşdü. Azərbaycanda qardaş, biz raket alaq, uy, bağlandı qapı sənə. Gedirik.
Nə aşağı dedilər, kəmər taxmağa ehtiyac yoxdur. O burada knopkalar zad var. Nəsi bilmədiyimiz şeyi əlləməyək. Gedək kəmərə, nə olur axır? Bu necə olur, ala? Dünyadan çıxmışam, mən mesaj gəlir. Sənə. Şurada knopka var. O? Bunun qırıb var, bak. Uzaya giderken bile bekliyorum. Ha, görsen bak yanır bu. Çok şeydi buranın havası. Bir şey de sana təzikin zannı kaldı. Yok, oranın sen Sputnik tarafdayım. Sputnik tarafdayım. Çalıştıramadım. Uşağı var, özüm ışıklar söndü, gedirik ayı, ışıklar söndü deyə ışık tutmuşam telefondan öz yüzümə. Çok pis yerlənir aşağı var. Dedi kəmərə ehtiyac yoxdur, mən belə görürəm, ehtiyac var deyəsin. Aha gedir, ava bu girir aya. Ava girdi Sputnik'a. Az qala Sputnik'a dəyirdi. Aftoş da sənər bunu sürəm. Allah getdi. Kim inanmırdısa bu videonun əvvəlində, işte mən gedəcəm bir gün aya, gördünüz ama hansı youtuber indiyənə kimi aya gedibdi. Zevsin maksimum elədiyi sanmadan sürmək olur. Mən aya çıxdım. Delirttiniz lan beni. Delirttiniz lan beni. Coşkun, Yuri Gagarin sen. Yuri Gagarin, sağ ol. Allah rahmet eylesin sana. Anar Musayev. Anar Musayev. Gecin Azerbaycanlı kosmonavt Anar Musayev olmuştu. Ana çatdıq ya, sen öl. Bir dənə bax. Kimisi öz böyrək daşını ala bilmir, ama bu oğlan aydan çıxıb daş alır. Başa düşdünüz, ona göre de videoyu like koyup kanala abone olmayı yaddan çıxatmayın bilir. Dağlara. Sizin kart düşmüş. Ha, bizim var, teşekkür ederim. Çek, çek, çek. Bəli uşaqlar, geldi çatdıq aya. Şimdi bizi buradan yola savacaqlar. Oğlum sen burada mısın? Aya da geldin, her yerdesin abi. Ben ışık bu tarafta isterseniz alanı tanıtabiliriz. Ha bro. Ama aydayım da imkan verin de biri. Set tutur da burada. Allah Allah. Sağ olsun abim. Açtı kapımızı. Bize her yan kapısı açık. Şimdi nereye inşallah? Ayın karanlık bir yerine gördüm ben. Binəqədiyə gitmiyor abi. Nasıl yani? Binəqədiyə. Anlamadım. Sonra. Şey, ha hiçbir şey. Şey. Kayıfta dur. Yok yardımcı ol, ne demek istiyorsun sen orada? Yok bine geldi, o da bir planet. Bine geldi, planeti yok. Tamam, bu taraftan ayın karanlık yüzeyine doğru bir yolculuğumuz olacak. Yine etrafımızdaki tüm tuşlara basabiliriz. Aynı şekilde sizden ricam ayağa kalkmamız olacak. Yine hareketli bir yolculuk. Daha çok bu araç yolculuğu olacak. Zaten şu anda aydayız, ayın karanlık yüzeyine geçiş yapacağız. Tüm yolculuğu camlardan takip edebileceksiniz. Hazırsak başlıyoruz. Hamletler. Gözle bir de. Alo. Dede, aydayım ben. Hemen götürün bunu. Evet. Bana götürün. Narat oğla kardeşim. O neydi koşu? Aya düştü ya. Olurum lan koşu. Anam. Sənə malakan qəqələri, zaşı. Sənə cümun var malakan uşaqları. Ski sənləri, zaşı. Allah, dəyirik. Sənə altını vurdum aşağı. Bəli uşaqlar, başlayırıq. Hava çox qəribədir bu. Başlayırıq. Hava çox gecə-gecədə axı bu problem. Birini də vuramıram. Bu nədir elə? Uşağı vurmur ya bu normalde.
Çox gizli-gizli o problemiyası var. Dəyinməz yani. Mənim yani çox sağa gələnlər var. Şavar, o problemiyası çox gizli-gizlidir, dəhşət. Yəni həyatımda belə gizli-gizli o problemiyə görməmişəm. Şavar, son 7 saniyə, puan 220, amma çox gizli-gizlidir şavar. Allah, o problemiyası çox gizli-gizlidir. Mission completed. 240-250. Valla bunlar neyini bilir şavar, mənə apardılar. Çox gizli-gizli o problemiyası var şavar. Bilirsiniz ki, mən Counter-Strike qızlarını profesionalıyam. O problemiyası mümkün deyil bunun. Qız bizdən yaxşı bulur, halaldır. Peyser okuyor. Sonra çok iyi oyuncuydu. Böyle bu tarafta isterseniz NZG35 madenini bir prototip bir görebilirsiniz. Bu şekilde tutabilirsiniz isterseniz. Sizler de bakabilirsiniz. Bu ay taşı mı? Ay yüzeyinde bahsettiğimiz maden. 350 km derinlikten çıkarılmış. Bu uşağı var. Ay, ayda nese madenin nese de bir şeydi taştı. Bunu buraya koyduğumuzda ne zaman? Bunu buraya koyduğumuz zaman. Çek buranı. Koyabilirsiniz. Baba ışığa bak. Ay. Ama tamamen enerji verdi. Şavar, ucu yolculuğumuzun sonuna geldik. Yani bu kadar atraksiyon. Oyunları çok gizli-gizlidir. O uğraş diye var diye, mənim udan yok da böyle atışma oyunlarında. Prosta kız məni utdusa, yani demeli bu kız oyunu. Baba yine bağlı, yine bağlı. Böyle gelin lütfen. O çok istidir bura. Tekrardan biletleri de çıxış edirik, uşağı var. Videonun sonuna geldi böyle başa düşürüm. Bana biletler. Ha, bende de. Böyle bir tane skor tablosu görebilirsiniz. Görmeyelim. Şöyle vereyim size. Sağ ol. Bunlar sizin. Sizden de rica edeceğim. Ben neçinci yer? Mende şu an üçüncü yeri göstereyim. Yani çok bir abırçı. Evet. Allah'ın da olsun böyle bir abırçı olmadı. Neyse şu an var. Videomuzun sonuna geldik. Eğer video size marağı gelirse videoya like yapıp kanala abone olmayı yaddan çıkartmayın. Ve onu da deyim ki şu an var. Görürsünüz ki Azerbaycan'da en tez videoları paylaşan və ən maraqlı videoları paylaşan youtuberlərdən biri Johnny. Və necə deyim sizə, bir çox youtuberlərə hər hansı bir şeyə görə baxırlar. Amma mən onu deyərdim ki, yeganə youtuberəm ki, bəlkə də sırf mənim danışığıma, paxotqama, söhbətlərimə, soxmaqlarıma görə baxırlar. Başa düşürsünüz. Ona görə də video xoşda gəlirsə, videoya like yapıp kanala abunə olmayı yaddan çıxartmayın. Öpürəm sizi, özünüzə yaxşı baxın. Sağ olun, şavar.